Sığortanın bitməyinə 3 gün və ya 5 gün qalmış əlaqə saxlayırlar və deyirlər ki, sizin sığortanız bitəcək, sizin nəqliyyat vasitənizi yenidən sığorta eləyə bilərik. Biz bir və ya bir neçə şirkətlə sizin avtomobilinizi sığorta eləyə bilərik. Belə bildirirlər bizə çox vaxt. Mən onlardan yəni bu məlumatın hardan əldə olunduğunu, necə əldə etdiyinizi və hardan dəqiqləşdirdiniz ki, mənim sığortam 3 gün sonra bitəcək. Bu haqqında soruşduqda çox vaxt tam olaraq bir qəti cavab vermirlər bizə. Fərqli cavablar verirlər bizə, ya suallardan yayınırlar. Elnur Əhədlidə narahatlıq doğuran məsələ sığorta şirkəti olmayan vasitəçilərin şəxsi məlumatları ələ keçirmələridir. Son dövrlər bu mövzu tək onu deyil, bəzi vətəndaşları da narahat edir. Bir halda ki, vətəndaşın SMS göndərən şəxs və ya şirkətlə heç bir sığortası yoxdur, o zaman şəxsi məlumatlar necə əldə edilir? Kiber təhlükəsizlik üzrə mütəxəssis Elvin Abbasovun sözlərinə görə bunun bir neçə yolu var. O yoldaşlar bu məlumatları ola bilsin internetdən, dark webdən və ya ki, başqa resurslardan və ya elə birbaşa o siqorta şirkətlərindəki mütəxəssislərdən, IT mütəxəssislərdən hər hansı bir sövdələşmə qarşısında, məbləğ qarşısında əldə ediblər. Həmən o şirkətlərin də konfidensiallığı pozulubdur, onların da kiber təhlükəsizliyi pozulubdur. Təəssüflər olsun ki, siqorta şirkətləri öz kiber təhlükəsizliyinə diqqət etmirlər, vətəndaşların məlumatı açıq formada tanımadığımız heç bir şirkətə aid olmayan fərdlərin əlindədir. Məsələ ilə bağlı Azərbaycan Sığortaçılar Assosiasiyasına müraciət etdik. Qurumdan bildirildi ki, sığorta vasitəçiləri sərbəst fəaliyyət göstərir və əksər hallarda həmin şəxslər vaxtı ilə hansısa sığorta şirkətinin əməkdaşı olublar. Beləliklə, müştərilərin məlumatlarını əldə ediblər. Fakt belədir ki, sığorta şirkəti, qurum özü bu məlumatları heç bir halda digər bir quruma ötürə bilməz, ötürməz və ötürməsində də heç bir məna yoxdur. Sığorta vasitəçisi dünya praktikasında da görünür ki, sadəcə sığorta müqaviləsinin vaxtının bitməsi və sığorta müqaviləsini yazmaq üçün ondan mövcud olan bir təcrübə deyil. Sığorta vasitəçiləri əsasən sığorta şirkəti ilə müştərilər arasındakı körpüdür. Sığorta vasitəçiləri bütün dünyada var, mövcuddur, Azərbaycanda da mövcud olması çox faydalıdır. Qurum rəsmisi vasitəçilərin bir neçə şirkətlə müqavilə bağlamasına da aydınlıq gətirdi. Onun sözlərinə görə bu şəxslər müstəqil olduğu üçün eyni vaxtda bir neçə şirkətlə əməkdaşlıq etmək imkanları var. Bu cür SMS-lər vətəndaşlarda narahatlıq yaradarsa, Mərkəzi Bankın 966 qaynar xəttinə müraciət edə bilərlər.